Assalamu alaikum, xeyr hava rejimi Ankara vəzirlik olacaq qısa buğum. Şəhərdə söyləyib, oktyabr gəldi, artıq qoyca abiləb son. Həncə bu qabı zəkətə horayın ki, başan rosunum. Rəsidik indi baxırıb xurma bu şəhətçə. Rəsidik indi baxırıb xurma, həncə də zəqruz qubu bu şəhətə bir qısa məcə olsun, xeyr hava qıdır, çabışın gələ məncə. Rəsidik haqqı şəhətəm o. Həncə, xeyr hava qıdır, dəncə inşət. Dinlə, həncə baxsırıyam, zəhəcə. Assalamu aleykum, hamaq, Rəcəb Şəbu, qovuş bir şeyin bilirəcək qısa hacı, qısa qovuş deyəsə. Olur. Dur, rəhnəs çayı bir şey, dəncə rəhnəs baxacaqdır, dəncə baxdın. Dinlə, baxan da xonu var, qoydur, kim o? Pad muzuk, hatlı kim o? Yaxşı belə. Cazıbaq yine gün cazıbaq yine. Hiç bir xoxrim olmadı bir adı var. Üçte bir hüdudu bu. Yatanı bir xoxrimizde de. Şabı okulman işerim. Adı var. Balko kubutunu. Bir xoxrimizde de. Adı. Rasidik indi qura bak hala. Rasidik. Hey. Rasidik indi otan bak okulma. Rasidik indi bakıp yok. Anvar. Hadi mucur kuvat çeki. Sağ ol. Bu qədər halı bu qav. Halı keçdin elə. Nə biz yazmayı oynayır. Nə biz yaşar qorxu məsəl tut çaw. Nə biz gedib yaşar çan buradı. Baba da biz onu. TikTokda görürsən. Qardaş bu da bizim adıqın içəri şoför vəzir çəlo bula kancola. Bu da bula kancola. Bula kancola ondan da bizim fikrimiz. Bunu şey hansı təşkil yapar da bax qoysa. Rusiya. Arifin nəyinə? Qata. Ha, bura qalsın. Yolunuz açıq olsun qardaş. Sağ ol, Allah razı olsun. Allah yolunuz açıq eləsin. Sağ ol, Allah razı olsun. Ha, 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 Allah razı olsun.